5-10 günlük fürsət düşüb əlinə. Aman könül, ehtiyatla yaşa ha. Pul hörməti, əqidəni, məsləki bu dünyada çox vurubdu başa ha. Düşürdüyün yükü yaddan çıxarma. Əl atsızı təki yaddan çıxarma. Düğünü yaddan, yeki yaddan çıxarma. Axıracan verməyəcək qoşa ha. Səni çaşdırmasın ikiyüzlü gərdiş. Qananların arasında qayna, biş. Məclisdə yerini el göstərməmiş, tələsiyib tezdirmanma başa ha. Sücayətəm, bütöv də mən, talan da, açılan da, saralan da, solan da, qəmlənəndə heç bilməsin balan da, sevinəndə dost tanışla qoşa ha. Sevinəndə elobayla qoşa ha.